Bura Gəncə şəhərində yerləşən ekoloji park kompleksidir. Aprelin 9-da Azərbaycan Respublikasının prezidenti İlham Əliyev ekoloji park kompleksinin tikintisi ilə tanış olub. Qərb bölgəsində ilk dəfə Gəncə şəhərində salınan kompleks 11 hektar ərazini əhatə edir. Ekoloji park kompleksi Gəncə sahilinin sağ sahilində yerləşir. Kompleks 11 hektar ərazini əhatə edir. Tikintisinə isə 2021-ci ilin dekabr ayında başlanmışdır. Unikallığı ilə seçiləcək kompleksdə insanların rahatlığı və asudə vaxtlarını daha səmərəli keçirmələri üçün bütün lazımi şərait yaradılır. Kompleksə sahəsi 1285 kvadrat metr olan 2 mərtəbəli oranjereya binası daxildir. Hal-hazırda hazır olan hissəsi oranjereyadır, bir də istixanalardır. Oranjereyanın ərazisi 2385 kvadrat metrdir. Oranjereya 2 mərtəbədən ibarətdir. Birinci mərtəbədə əsas dünyanın müxtəlif ölkələrindən gətirilmiş gül, kol və ağaclar əkilmişdir. Həmin hissədə eyni zamanda 11 hektardan ibarət olan ərazidə 3 hektarında yaşıllıq zonası yaradılmışdır, mərkəzləşmiş çiləmək suda su sistemi çəkilmişdir, ekoloji parkın ərazisində asfalt döşəmə yollar salınmışdır, səkilər salınmışdır. Hazırda binada 7 növ ağac, 16 növ gül, 8 növ kol, 9 növ kaktus bitki səkilib. Yeni istifadə verən ekoloji park kompleksində ilin bütün fəsillərində müxtəlif növ nadir gül çiçək, kol bitkilər, eləcə də ağac bitkilərini yetişdirmək mümkün olacaq. Həmçinin burada həmin bitkilərin normal yetişdirilməsi üçün havalandırma sistemləri quraşdırılıb. Ekoloji park kompleksinin ərazisində əyləncə mərkəzlərinin, idman qurğularının, yaşa obyektlərinin yaradılması da planlaşdırılıb. Prezident İlham Əliyev Gəncə İdman Sarayının açılışında da iştirak edib. Azərbaycan Prezidentinin müvafiq sərəncamına əsasən inşa edilən Gəncə İdman Sarayının tikintisinə 2018-ci ilin iyununda başlanılıb. Yüksək keyfiyyətlə aparılan tikinti işləri bu ilin martında başa çatdırılıb. Ümumi sahəsi 40.000 kvadrat metrə yaxın olan İdman Sarayında bütün zəruri infrastruktur yaradılıb. Böyük zalda beynəlxalq standartlara uyğun olaraq basketbol, voleybol, handbol, mini futbol və atletik oyunlarının keçirilməsi nəzərdə tutulub. Bu zalda 2200 nəfərlik sabit oturacaq yeri olan tribuna, 850 nəfərlik mobil oturacaq və fiziki məhdudiyyəti olan tamaşaçılar üçün 20 yer ayrılıb. Bu saray Qafqazda demək olar ki, ən böyük saraylardan biridir. Bu saray bütün avadanlıqlar yüksək səviyyədə müasir texnologiya ilə təchiz olunub. Sarayın möhtəşəmliyi imkan verir ki, gələcəkdə biz burada möhtəbər beynəlxalq yarışların təşkil edək. 2025-ci il Gəncə şəhəri MDB-nin idman paytaxtı seçilmişdir. Məhz MDB oyunları da ölkəmizdə keçiriləcək. Gəncə şəhərində də MDB oyunlarının demək olar ki, əsas bu proqrama daxil olan idman növlərinin çox hissəsi məhz bu sarayda təşkil olunacaq. Gəncə İdman Sarayının əhəmiyyətini artıran cəhətlərdən biri də burada müasir mehmanxananın yaradılmasıdır. 80 nömrəsi olan mehmanxanada 160 idmançının qalması və istirahəti üçün hər cür imkan var. Ölkədə aparılan abadlıq quruculuq işçiləri təkcə işğaldan azad edilən ərazi deyil. Bütün ölkənin, bütün regionların dinamik və tərazlı inkişaf məsələləri daimi dövlət başçısının diqqətindədir. Bu diqqətin nəticəsi olaraq ötən gün ölkə prezidentinin Gəncəyə səfəri zamanı şəhər stadionunun təməlini qoymuşdur. Yenidən qurma işləri çərçivəsində stadionun ərazisi genişləndirilərək 10 hektara çatdırılacaq. UEFA-nın 4-cü kateqoriya standartlarına uyğun inşa ediləcək stadionun tamaşaçı tutumu layihə üzrə 15.464 yerlikdir. Eyni zamanda layihəyə əsasən stadionun daxilində bilet satışı, eləcə də müxtəlif ictimai yaşayış obyektləri, yerüstü avtodaynacaqlar, nəzarət buraxılış məntəqələri yaradılacaq. Yeni müasir standartlara uyğun stadionumuz olacaqdır. Təbii ki, futbolumuz inkişaf eləyəcəkdir. Həm futbol komandamıza, həm futbolçularımıza, həm uşaq futboluna, yəni böyük təkan olacaqdır. Stadion UEFA tələblərinə uyğun işıqlandırma, səs, yayım, internet təhlükəsizliyi, giriş-çıxış sistemləri ilə təchiz olunacaq. Qeyd edək ki, 1959-1963-cü illərdə inşa edilən Gəncə şəhər stadionu 1964-cü ildə istismara verilib. Son illərdə stadionun tamaşaçı tribunaları yararsız vəziyyətə düşdüyündən və texniki cəhətdən istismarı mümkün olmadığından fəaliyyəti qismən həyata keçirilirdi. Azərbaycan Prezidentinin 2023-cü il 6 oktyabr tarixli sərəncamına əsasən Gəncə şəhər stadionunun yenidən qurulması işlərinin layihələndirilməsi və həyata keçirilməsi üçün Prezidentin ehtiyat fondundan ilkin olaraq 1 milyon manat ayrılıb.